Kardeş, bax, görürsən, kardeş. Bura mənim evimdir. Öldüm də ikinci qrup əlirəm. Rüstəm o meyti. Həyat yoldaşımdır. Əsək xəstəliyindən əziyyət çəkirik. Dolanışımız, biz razıyıq, 25 manat işi pulu verək. Liş bir insan balası kimi, adam balası kimi gedək yaşayır. Nazirimiz bizə gəlmişdi. Dedi ki, 12 nömrəli yataqxanada əlilləri kötürüləcək. Budur 3 aydır, hələ gözdürüb kötürülmə var. Ələtdən, divanlıdan, qobustandan, qızıldaşdan, qardaş, evimin içində ev tikilib. Biz qalmışıq çöldə, niyə el olmalıdır? Şəxsən Rövşən müəllim gəlmişdi bura. Mən özüm yaxınlaşdım, danışdım. Yenə deyirəm, məndən olsa mən torpağımı istəyirəm. Sadəcə olaraq, bizə söz verdilər ki, noyabr ayına kimi burada heç kim qalmayacaq. Arxeyin olun. Bütün günü, hər gün, hər evin içində bu söhbət gedir. Nə oldu, söz verdilər, belə oldu, belə oldu. Ya bunu hə eləsinlər, ya yox eləsinlər. Bizim də gözümüz çəkilsin də bundan. Bir kaldorda 5 qonşu, 21 dənə ailə da uşaqlı, böyüklü. Tuvalətdə uçurət olanda siz də bağışan, hamı bir-birini gözləməlidir. Anasın, anamdır. 4 baş küflət, bax orada qala, bax orada. Xəstələr var, xəstələyidir. Bax, görsən şəhərdir, burada adam yaşayar. Allah ermənilərin ləyağını versin ki, bax, gəlib gör, harada yaşayırıq. 7 nəfər bir balaca otaqda yaşayırıq. 26 ildir buradayıq. 26-yı da bir elə zülüm çəkirik. Hər yayı deyirəm, dittilidən, ağzı qanatdan da burada durmaq olmur. Nəvələr də şey nədir, hamısı yara döktü. Qaçqının çayı da çay deyir oğlum, yeməyi də yemək. Ona görə ki, qaçqın yadına salınırsa fikirləşər ki, 27-dir çöllərdə qalmışıq. Bax, yoldaşımı itirmişəm, qardaşımı itirmişəm, hamısını itirmişəm. Qardaş, niyə qalmır mən çöllərdə? Mənim yoldaşım neçə il getdi çöllərdə vuruşdu. Əziyyət çəkdi, şəhid oldu. İndi mən qalmışam, bax, mən bir obşedə 10 nəfər küfrətlə bir otaqda qalmışam. 20 nəfər burada yaşayır. Yaşayan var da, 20 nəfər. O 20 nəfər bir dənə ayaq yoluna baxır. O kimi mən çıxardım? Mənim anamı yer xəstəsidir. Gedim kimi çıxardım ki, gəl sən çıx bayana, mən anamı aparım. Sonra bu xəstələri nəzərə alın da. İnan al, bu otaqda ikimiz yatırıb. Mən burada qarabaqda yatıram. Bax burada, arvaq de burada yatır. Özü qoymuram mən, deyirəm mən yatım yerdə kişiyə, nəyəsə olun. Deyir, yox, sən yaşasın. Neçə ilini burada qalırıq, soyuqdan qalırıq. Düz 2 il filan kalmışam, 2 ildən də sonra 58-də gəlmiş. 15 ildə mən bu daxmada yaşayıram, bu otaqda. Yəni, mən nə yata bilirəm ki, mən yeriyəndə uşaqları tapdalayıram, mən yerim yoxdur, mən necə burada adi komitədən komissiya sədrləri gəldi 5 nəfər. Onlar mətəl qaldı ki, siz yəni 5 nəfər burada necə yaşayırsınız? Biz istəyirik ki, gəliblər, yazıblar ki, bizi umut ediblər ki, orada evlər tikilibdir. Sizə noyabrda köçəsiz ora. Bundan satılır evlər. Hamına yazılıbdır, hamını ondan sonra siyahdan keçibdir 30 dəfələrlə. Ələkdən çağırıb bizi umut eləyiblər ki, siz ora köçəcəksiniz. İndi bir ara da işidirik ki, evlər yoxdur, kiməsə veriblər. Rövşən müəllim özü gəlib girib, bax, buranı özü öz telefonuna çəkib. Bax, bu evi. Mən neçə ildir zülüm çəkirəm. Bir dən uşaq gedəyimdə, get bax, gör nə gündədir. Nə səbəbə? Niyə gündə? İşləmirəm, eləmirəm, özüm xəstəyim, qadın gedib işləyə bilmirəm. Zünnət 26-dir, mənə əzablar çəkirəm. O zülümləri, o zülmə əzabı mən görmüşəm, mən çəkmişəm. O nə fasonda qaçmışıq erməni üstümüzdən keçə-keçə. Nə bunun qaydını niyə qalmırsınız? Nə vaxta qədər olur? Niyə tikilir? Dövlət tikir elə, nə satılır onun pula? Niyə satılır? 3 nəfər yoldaşım, oğlum. Bir də qaynənəm, bax, bu evdə yaşayırıq. Hər səhər deyirəm, dur çıx çölə, mən paltarımı dəyişim, işə gedirəm. Qayıdıb gəlirəm, o da, mama, dur çölə, bax, gözüm, deyir, gözüm yummaqdan gözüm kör olubdur. Evimin vəziyyəti qalır, özümdə zob xəstəsiyəm qalır. Bax, hələ bax, bax, bu ortalığı görəsəm, üstünü örtmüşəm ki, qoy, bəlkə nəsə. Zobum tutanda, ay, qaçıram ora, bıra, bax, özümün cibimdə 2 dənə də mənim ərizəm var, bax. Getmişəm, məni Rövşə müəllim alladıb. Deyib ki, hə, bəs yaxşı olacaq, ev veriləcək. Ay oğul, nə deyəcəm? Gedin, rahat oturun evinizdə. 27 ildir qaşqınıq. Tökülmüşük bu düzlərə, bir yəyimiz yoxdur bizim. 27 il ofisiyeldə hər dərdi tapanın sonra nə edirəm bunu gəlib? Nə saytisən bilmirəm, nəyə çəkirsən, niyə əziyyət çəkirsən sən? Bizi buna dağdan, bu çöllərə düşənlərin yəyləri gəlsin. Hanı laçını gəlsə, hanı laçını gəlsə, ofisiyeldə cəmat qırılır. 12 nömrəli bina bu mərhələdə köçürülmə obyekti deyil. Yəni, hazırda köçürülməyəcək. Ondan daha ağır vəziyyətdə olan binalar olduğu üçün onlar köçürüləcək.